Ramazan ayı başlanır. Hamınızı bu ayın gəlişi münasibəti ilə təbrik edirəm. Allah bizi mübarək Ramazan ayının feyzindən, bərəkətindən, rəhmətindən binəsib eləməsin inşallah. Allah ayı sizə tərəf gəlir və hazırlaşın, çox hədiyyələrlə gəlir, fəzilətlərlə gəlir. Allah yanında ən üstün aydır. Bu ayın ən böyük tərifi Peyğəmbərin bu sözüdür. Duitum fihi ila ziyafətillah. Bu ayda qonaqlığa dəvət olmusunuz, Allah qonaqlığına. Ramazan ayı bizə bunu çatdırır ki, Allah bizə dəyər verib, çox dəyər verib, əzizləyir. Deyir, siz mənim qonağımsınız, hamınız. Hamınız mənim qonağımsınız. Adam hiss eləyir Ramazan ayında. Mən bilmirəm, mən hiss eləyirəm ya hamı hiss eləyir. Yəqin ki, hamı məndən yaxşı hiss eləyir. Ramazan ayında baxırsan, görürsən yer həmin yer, torpaq həmin torpaq, ağac həmin ağac, həmin şəhər, amma elə bil başqa şəhərdə yaşayırsan. Başqa cür görürsən, qəlb bir cür halda olur.